Bəli, qeyd etdiyimiz kimi, yəni son günlər, son həftələr daha doğrusu, Rusiya pomidor və digər kənd təsərrüfatı məhsullarını daşıyan yük maşınlarının sayı kəskin olaraq artmışdır və bununla əlaqədar da Azərbaycan-Rusiya sərhədində tırların uzun növbələri yaranırdı ki, hələ də var. Yük maşınlarının sayındakı artımın səbəbi isə Rusiya tərəfi malları qeyd etdiyimiz kimi dəmir yol vaqonları ilə daşınmasına icazə verməməsi idi. İndi bu qərardan sonra, yəni artıq məhsulların dəmir yolu ilə daşılmasından sonra nə baş verəcək, ümumiyyətlə bu sahibkara nə qədərə başa gəlir, uzun növbələrin qarşısını alacaqmı, bazarda qiymətləri necə təsir edəcək? Yəni, bütün suallar yaranır bu qərardan sonra. Təbii ki, biz də buna çalışdığımız qədər aydınlıq gətirməyə çalışacaq. İqtisadçı Ceyhun Talıbov hazırda bizi canlı bağlantıda gözləyir. Ceyhun bəy, salamlayırıq sizə, hər vaxtınız xeyir. Salam. Ceyhun bəy, qeyd etdiyimiz kimi artıq Azərbaycan və Rusiya tərəfi, yəni gömrük xidmətinin əməkdaşlarının apardığı danışıqlar nəticəsində qərara alınıb ki, 31 tərəvəz yetişdirən şirkətə icazə veriləcək, eyni zamanda 24 alma yetişdirən şirkətə. Onlar dəmir yol vaqonları ilə öz məhsullarını Rusiyaya daşıyacaq. Bu nə deməkdir? Yəni, bu sahibkarın işini nə dərəcədə asanlaşdıracaq, asanlaşdıracaqmı, maddi cəhətdən necə təsir edəcək? Bunu şəhərin ilk olaraq sizdən alaq. Demək istəyirəm ki, dəmir yolu üçün bu yolların açılmağı heç də təzə yenilik bir gətirməyəcək. Bu sistemlər əvvəldə işləyib. 2020-ci ilin dekabr ayından sonra məhdudiyyət olub. Burada bir nüans var ki, meyvə tərəvəz tez xarab olan məhsul olduğundan həmin məhsulların unimodal daşınması lazımdır. Yəni, birbaşa sahədən yüklənib, birbaşa da istehlakçıya çatdırılması lazımdır. Bildiyimiz kimi SMGS qaydalarına görə dəmir yolu ilə daşımalarda elementar bir şey deyim, heç də dəmir yolu daşımaların tarifi aşağı deyil. Əsas problem oradadır ki, məsəl üçün sadə bildirilən deyim, 20 ton dəmir yoluna yük daşınsa Bakı-Moskva istiqamətində haradasa 2500 dollar edir. 1 tonu 1000 kilometr üçün 40 dollar civarında dəyişir dəmir yolu tarifi. Avtomobil qiymətdən haradasa 5% dəmir yolundan geridə qalır. Əvəzində birbaşa yüklənmə, əvəzində yüklənmə boşaltma əməliyyatlarının minimum olması, refrigeratorlu daşınma avtomobil nəqliyyatının rəqabət yönümlüyüdür. Dəmir yolunda təklif olunan, Rusiya tərəfdən təklif olunan variantda refrigeratorlu vaqonlardan söhbət getmir, adi vaqonlardan söhbət gedir. İndiki halda tətbiq olunan bu yenilik, yəni məhdudiyyətin götürülməyi daşınma bazarına və meyvə tərəvəz bazarına heç bir təsiri olmayacaq. Ondan əlavə, sərhəddə dediyiniz o tıxaclar artıq çəkilmək üzrədir. Artıq sərhəddə 300-250 avtomobil var ki, yük avtomobilləri, onlar da bir tutqanın ərzində artıq sərhəddə bu tıxaclar çəkiləcək. Tıxacın səbəbi nə idi? Birdən-birə meyvə və tərəvəzin İranla, Gürcüstanla, çiyələyin, pomidorun, kartofun, bütün meyvə və tərəvəzin birdən-birə bir istiqamətdə yüklənməsi olmuşdu. İndiki halda dəmir yolu üçün açılmalı 15 yundan heç bir radikal bir təsir olmayacaq. Birinci səbəb odur ki, sahibkarların, yəni sahibkarların bu yaşadığı sıxlığı, çətinliyi daha doğrusu asanlaşdırmayacaq mı? Qətiyyən yox. Problem oradadır ki, nə təklif olunur? Bir vaqonda bir sahibkarın bir növ malı. Bir vaqonda da, əgər adi vaqon olsa, ən azı 60 ton yüklənməlidir. Ondan əlavə, əgər avtomobillə çatdırma müddəti 3 sutqa götürülürsə, mən Moskvanı götürəm, məsəl üçün Futusiti ticarət bazasını götürürəm. Bakıdan Moskvaya Futusitiyə çatmaq 3 sutqa götürülürsə, faktiki belədir daşınmaq, dəmir yoluna bu 7-8-9 sutqaya qədər gəlib çıxacaq. Bilirik də, dəmir yolda hələ yüksək sürətlə 1 sutqada nəzərdə tutulur 320-400 km yol qət etsin. Ondan əlavə yola salmağa da bir gün, boşalmağa da bir gün. Və dəmir yolu avtomobil yolundan uzaqdır. Avtomobil yolu 2380 km-dirsə, dəmir yolu 2950 km-dir. Və qiymət cəhətdən də heç bir üstünlüyü yoxdur. Ona görə bunun heç bir təsiri olmayacaq. Amma gələcəkdə Rusiyanın belə bir
Sizin dediğinizde belə bir nəticə çıxarma olur ki, bir vaqonda dediniz 60 ton yük daşımaq mümkündür. Onda bu qərar daha çox iri sahibkarlara fokuslanıb. Fokuslansa da onlar da ondan iqtisadi cəhətdən, əgər tarif dəyişilməsi olmasa, SMGS-də tarif dəyişikliyi olmasa, yəni bu dəqiqə nədir? 1 ton yükün 1000 kilometrə daşınması 40 dollar civarında, 36 İsveç frankıdır, o da hardasa 40 dollar ətrafında eləyir. Bunu da çevirəndə, yəni avtomobilini 20 tonuna çevirəndə, bu hardasa elə bu da avtomobilin qiymətinə gəlib çıxır, 2500 dollara gəlib çıxır. Avtomobil yük daşımalarında da 1 ton yükün 1 kilometrə standart daşıma qiyməti 1 dollar, 1 dollar ətrafındadır, artıb azalmaqla. Ən azından Rusiyanın təklif elədiyi vaqon hərəkət tərkibi ki, refrigeratorlu deyil, adi vaqonlardır. O texnologiya yoxdur Rusiyada, o texnologiya Avropada var, Amerikada var. Yəni refrigerator vaqonların içində etilən qazının tərkibin ölçür, GPS navigatorla məlumatı verir sahibkara ki, bu dəqiqə bu vaqonda bu qədər etilən qazı var, həmin etiləni çəkirlər. Bu yüksək texnologiyalar ki var, həmin yüksək texnologiyalardan söhbət getmir. Ən azından da dəmir yolunda yük daşımaların sürəti çox azdır. Yəni sutkada 350-400 kilometr çox az sürətdir. Yəni ona görə dəmir yol nə tarif, nə daşınma, nə logistik prinsiplərinin heç bir cür avtomobil nəqliyyatına rəqabət yenə apara bilmir. Yəni bu qədər sadədir vəziyyət. Yəni bu qərar... Buyurun. Tamamlayın, tamamlayın. Cümlənizi tamamlayın, növbəti sualım olacaq. Yəni bu qərar sahibkarlara heç bir faktiki, real bir təsiri olmayacaq onların fəaliyyətinə. Sahibkarlar yenə avtomobil yük daşımalarından istifadə edəcəklər və dəmir yol yük daşımalarından istifadə etmək üçün dəmir yolunda sürət yüksəlməlidir, hərəkət tərkibi dəyişməlidir dəmir yolunda, refrigeratorlu, GPS-li, etilen qazın ölçən dəmir yol təklifləri istifadə olunmazdır. Var mı? Yəni belə bir təklif olunsa reallaşa bilərmi? Yəni bu mexanizm var mı siz dediyiniz kimi? Yəni o istiqamətdə seçilə bilərmi? Soyuduculu vaqonlardan və sürətli? Baxın, orada bir neçə texnologiyalar var. Rusiya Özbəkistanla ekspres dəmir yolu açıb. Hansı ki, Özbəkistanın meyvə tərəvəzi Rusiya bazarında ekspres dəmir xətti ilə burada sürət hardasa sutkada 800-900 kilometrdən gedir. Bu artıq avtomobil daşıma sürətindən yüksəkdir. Avtomobillə sutkada 600 kilometr nəzərdə tutulur ABADA'nın qaydaları ilə, tir daşıma qaydaları ilə. Artıq dəmir yol keçir. Orada tarif tənzimlənməsi də düz geçsə, əlbəttə dəmir yol sərf eləyir. Dəmir yolun tariflərinin çox olması və texnoloji cəhətdən rəqabət apara bilməməsi avtomobil nəqliyyatı ilə dəmir yol indi də qərarlarla, kağızlarla heç bir problem həll olmayacaq. Aydındır.